Dəyərli izləyicilər, 150 kvadratdan ibarət 3 otaqlı mənzili təqdim edirəm. Batandart, Oxford məktəbinin yanı mənzilin girəcəyidir. Solda birinci sanitar qovşağı bizi qarşılayır elə. Buradan başlayaq təqdimata. Birinci yataq otağı, bəzi əşyalar var, bunlar çıxarılacaq. Buradan balaca bir eyvana keçid var. Mənzilin girişi bu hissədəndir. Bura mənzilin qonaq otağı. Geniş işıqlı qonaq otağı var. TV stand üçün yer ayrılıb. Eyvana buradan da çıxış var. Böyük pəncərələr. Birbaşa dəniz mənzərəsi. Qarşısı açıq. Burada ikinci hamam otağı. Burada böyük işıqlı mətbəx. Mətbəx görürsünüz necə işıqlıdır. Çünki iki böyük pəncərə var və bir eyvan da burada var. Gözəl bir eyvanı. Dəniz mənzərəli mənzilimizdir. Qiymət çox gözəl, ideal qiymətdir və bu sonda böyük yataq otağı. Buyurub baxa bilərsiniz.